Müharibədə onu həkim olmaqla 42 tibb işçisi şəhid olub. Müdafiə Nazirliyi Tibb Baş İdarəsinin rəisi vəzifəsini icra edən tibb xidmət polkovniki Firuqin Nəbiyevin sözlərinə görə, vətən müharibəsində silahlı qüvvələrin bütün növləri kimi tibb xidməti də səfərbər edilmiş. Cəbhə irəlilədikcə, biz də onun arxasınca, bilirsiniz, əvvəl Cəbrayılda, sonra Qubatlıda, Qubatlıdan sonra Zəngilanda, Şuşada bizim tibb müəssisələri onlardan bir yerdə irəlilədi. Yenə deyirəm, silahlı qüvvələrin baş klinik qospitalının, Gəncə qospitalının qüvvələri hesabına, eyni zamanda da korpus qospitallarının qüvvələri hesabına biz mobil qospitallardan istifadə edərək həmin ərazilərdə demək, qospital bölmələri açdıq və yaralılarımıza maksimum yaxın məsafədə kömək göstərməyə çalışdıq. 42 tibb işçimiz, o cümlədən onu həkim olmaqla şəhid oldular həmin müharibədə. Allah hamısına rəhmət eləsin. 159 yaralı verdi tibb xidməti və bunlar da digər hərbi qulluqçularımız kimi, yenə deyirəm, çalışırıq ki, biz onları tezliklə müalicə edək və ailələrinə, cəmiyyətə qaytaraq, orduya qaytaraq.